Şeyhülislam prezident olabilir mi? Belə açıq sual. Açıq sual. Dedim, yox. Hadis Sabir şeyh olmaq istəyirdi. Olmaq istəyirdi, hə. O şeyh olmaq iddiası onu 3 dəfə infarkt elədi. Öz otağında infarkt oldu. Aynəs də gəldi. Şeyh yəqin bilirdi nə var, yox. Aynəs də gəldi, skorp olmuş da gəldi. Sabiri götürdülər, qoydular. Skorp olmuş da infarkt. Apardılar. Din sahəsindən Naxçıvan klanı yox idi. Hacı Sabir Şeyhülislam olsaydı daha yaxşı olardı. Şeyh oradan bura qayıtdı ölümcül bir vəziyyətdə. Dedilər ki, şeyhi orada öldürmək istəyirdilər. Bu dövrdə şeyhi kim qorudu? Heydər Əliyev də o zaman mən də çağırdı. Dedi ki, şeyhə imkan verin ki, şeyh çox aşağılanmasın. Bugün bizim orta məktəblərdə baş verən fəsadlar, rüşvət, deyək belə, açıq şəkildə, rüşvətdir, korrupsiyadır və ilaxirədir. Bütün bunların hamısını görən uşağa sən İslamdan tədris, İslamı öyrədə bilməzsən. Bu təhsilimiz çox bərbat vəziyyətdədir. 30 ildir ancaq təhsilimizi dağıtmışıq. Uşaqlar birbaşa Təhsil Nazirliyi vasitəsilə gəlmişdi. Misir Mərdanovun mənə dediyinə görə onun onlara təsir imkanı yox idi. Dedim, gəl bu məktəbləri bağlayaq. Bunların bizə sonra ziyanı olacaq. Bizim dövlətimiz üçün bunlar təhlükədir. Dedi, orada bizim gücümüz çatmaz. Həcc ziyarəti bu dini məsələ deyil. Bu ticari məsələdir, bu biznesdir. Çox pahalı biznesdir. Dağıstandan gedənlər 600 dollara gedirlər, amma Azərbaycandan gedənlər 1200 dollara gedirlər. Bu niyə belədir? İsrailin düşdüyü bataqlıq daha dərindir. Mən əminəm 100% ki, Fələstin dövləti yaranacaq.